2. Efsanevi Qız Qalası. Bakılı gənclər bahar bayramı şənliklərini buradan başladılar. ...1967-ci ilin martında, Novruz günlərində Qız Qalası ətrafında vəziyyət belə idi. Bakı sonuncu dəfə bu bayramın nə vaxt belə möhtəşəm keçirildiyini xatırlamırdı. Amma indi gözlərdə bir sevinç, bəxtəvərlik vardı. Novruz bəxtəvərliyi. Düzdür, bayramın adı dəyişdirilmişdi. Bişirilən tortların üzərində Novruz yox, bahar bayramınız mübarək yazılmışdı. Amma mahiyyət demək olar ki, dəyişməmişdi. Bir-iki istisna ilə Novruz həmin Novruz idi. Şəkər buralar, paxlavalar pişir, yumurtalar boyanır, şam yandırılır, küsüllər barışırdı. Vətənime gəldi yaz, mənim könlüm bu aləmdən ayrılmaz. Yine güzel vətənime gəldi yaz, mənim könlüm bu aləmdən ayrılmaz. Kim bu mavi gözəliyə vurulmaz, gülüş dolub dudaqlara səməni. Səməni, ay səməni, saxla məni Düzərəm dört yanına, nərgizi ya səməni Səməni, ay səməni, saxla məni Səməni, ay səməni, saxla məni Bəli, elin milli bayramı özünə qaytarılmışdı və bu işdə Mərkəzi Komitəyə təzə seçilmiş ideoloji katibin Şixəli Qurbanovun rolu göz önündə idi. O, cəmi bir ildən bir qədər artıq idi ki, bu məsul vəzifəyə təyin olunmuşdu. O vaxta qədər hər kəs onu yazıcı dramaturq, Nizami adına Dil və Ədəbiyyat İnstitutunun rəhbəri, Ali Sovetin deputatı, Mərkəzi Komitənin təbliğat və təşviqat şöbəsinin müdiri kimi tanıyırdı. Onu hətta məmnuniyyətlə Azərbaycan Jurnalistlər İttifaqının yaradıcısı da saymaq olardı. Bəli, məhz Mərkəzi Komitədə şöbə müdiri işlədiyi vaxt 1957-ci ildə Şixəli Qurbanov Azərbaycan Jurnalistlər İttifaqının təşkilat bürosunu formalaşdırmış. 1959-cu ildə isə jurnalistlərin birinci qurultayını keçirtməyə müvəffəq olmuşdu. İndi isə onun qarşısında daha geniş perspektiv açılmışdı. O, Mərkəzi Komitəyə mühüm bir posta irəli çəkilmişdi. 1966-cı il Mərkəzi Komitənin növbədən kənar plenumunda. 1966-cı ilin fevral ayıdır. Deməli, Mərkəzi Komitənin bütün siyasi tədbirləri həmişə başqa yerdə olmadığına görə bizim o vaxtı Dzerjinski klub deyirlər. Dzerjinski klubun orada aparırdılar bütün tədbirləri. Qurultayı, plenumu, yığıncaqların əksəriyyətləri orada keçirdi. Elə oldu ki, bu tədbirlərdə də həmişə mən işləyən şöbə aparılan tədbirlərin deməli, təhlükəsizliyini təmin edirdi. Mən də həmən şöbədə işləyirdim. 1966-cı ilin Fevral ayın 26-sı neçəsi yadımdan çıxıb dedilər ki, bəs həmin gün Mərkəzi Komitənin plenum olacaq. Harada? Yəni də bizim klubda.
Ona göre tədbirləri şimdi biz gördük, nə lazımsa əvvəllərə hazırlıq gördük. Cabbar Bəylərovun 90 yaşı var. O, Şixəli Qurbanovun ideoloji katib seçildiyi 1966-cı ildə SOVKP MK-nın plenumunun təhlükəsizliyini qoruyan Dövlət Təhlükəsizlik Komitəsinin əməkdaşları arasındaydı. Deməli, aşağıda bütün plenum üzvləri oturmuşlar. Biz bir neçə adamlar, dəvət olunanlar, həm də bizim orqan işçiləri müəyyən əvvəldən hazırlanmış yerlərdə əyləşmişdik. Mən elə oldu ki, klubun içərisində olan balkon vardı, 2-3 tane balkon. Balkonun birinə düşdüm. Təsərrüfən elə oldu ki, balkonda məndən başqa rəhmətlik böyük bizim Niyazi, Şixəli Qurbanov, və bir nəfər də adı yadımdan çıxıb kimsə, 4 nəfər o balkonda oturub Mərkəz Komitənin plenumun içinə qulaq asırıyor. Plenumda veriyorsun çıxış elədi, yoldaşlar çıxış elədi, sonra təşkilat məsələlərinə bak. Təşkilat məsələsi olanda Şixəli Qurbanovun Mərkəzi Komitəyə ideoloji şöbəyə katib seçilməsi haqqında veriyorsun təklifi səsə qoyun. Böyük əksəriyyətlə plenum üzvləri səs verdilər, Şixəli Qurbanovu seçdilər, deməli birinci ideoloji üzrə Mərkəz Komitənin katibi seçdilər. Əslində Şixəli Qurbanovun bu posta irəli çəkilməsində Vəli Axundovun rolunu unutmaq olmaz. 1959-1969-cu illərdə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi işləmiş Vəli Axundov, milli kadrların vəzifəyə gətirilməsində əhəmiyyətli rol oynayıb. Təsəvvür edin ki, Mirzə İbrahimova Azərbaycanın xalq yazıçısı adını 1961-ci ildə, yəni Nikita Xruşovun hakimiyyəti dönəmində Vəli Axundov verdirib. Hansı ki, ondan cəmi 2 il əvvəl Xruşov Mirzə İbrahimovu faşistlərdən də qatı millətçi adlandırmışdı. Xruşovun Sovet rəhbərliyindən uzaqlaşmasından sonra Vəli Axundov Mirzə İbrahimovu Azərbaycan Yazıçılar Birliyinə sədr təyin etdi. Elə Şixəli Qurbanovun 1966-cı ildə Mərkəzi Komitəyə gətirilməsi də məhz Vəli Axundovun xidməti idi. Əlbəttə ki, bu kimi məsələlərdə ölkədə mövcud olan tarixi siyasi şəraiti də yaddan çıxartmamalıyıq. Həmən dövrdə hətta bir köçürmə siyasəti də həyata keçirildi Xruşovun dövründə və Azərbaycanda əgər yadınızda varsa, böyük sənaye müəssisələri tikiləndə, tutaq ki, Mingəçevirdə, Əli Bayramlıda, başqa yerdə ora fabriklər açılırdı və Rusiyadan ora toxuculuq müəssisələrinə, başqa müəssisələr, Rusiyadan əhali də köçürülürdü oradakı, xüsusən qadınlar ki, burada evlənsinlər, əhalinin tərkibi dəyişsin. Bu siyasət həyata keçirilirdi və ruslaşdırma siyasəti də həyata keçirilirdi həmən dövrdə güclü şəkildə. Və onun bariz nümunələrindən biri Azərbaycanın Rusiyaya dırnaqarası könüllü şəkildə birləşdirilməsinin bir 150 illik adında bayram keçirildi 1963-cü ildə. Çünki 1813-cü il müqaviləsini, yəni Rusiyanın Azərbaycanın işğalını onlar könüllü birləşmə şəklində təqdim etməyə çalışdılar. Xruşov özü də Bakıya gəlmişdi o zaman. Möhtəşəm qarşılanmadan sonra Nikita Xruşovu bu nəhəng imperiyanın pioneri kimi asanlıqla yola saldılar. O getdi, Brejnev gəldi. Milli şuurda da, oyanma da bu dövrdə daha güclü getməyə başladı. Və xüsusən İkinci Dünya Müharibəsindən sonra Cənub məsələsinin Azərbaycanda ədəbiyyatda öz yerini tapması, bunun şuurlarda bir müzakirəyə təqdim olunması
və milli identifikasiyanı üzə çıxardan xüsusi tarixlər olur və bunların içərisində Noruz bayramı xüsusi əhəmiyyətli idi. Və ona görə də Xruşov gedəndən sonra Brejnevin dövründə həmən o güclü qızıq yaradan siyasət bir yumuşalma siyasəti ilə əvəz olunmağa başladı və Azərbaycanda da 1960-cı illərin ortalarından bu bayramların qeyd olunmasının artıq Komünist Partiyasının özündə təbliğat şöbələrində bir müzakirəyə başladı. Həmin illərdə çəkilən bədii filmlərdə Novruz səhnələrinə geniş yer verilməsi də bu yumuşalma siyasətinin nəticəsi idi. Novruz bayramın mübarək oğlan. Sağ ol oğuz. Bayramın mübarək. Sağ ol. Sənin adın nədir? Adım Səfda xandı. Aha. Döyüşdürək? Döyüşdürək. Şərtimiz nədir? Uğuz, bu toyuq bu yumurtdanı doğur. Əgər uçsam, bu toyuqı bu yumurtdaları aparacaq. Vuraq da. Uduşsam, şapka alacaq ha. O ne indirsən? Başıma qoyacaqsən? Başa qoymalı şapka deyil ki. Onun içində qoz fındığı yığmaq olar. 20-ci illərdən başlayaraq, Sovet rejimi bilirdi, papağa qiymət nədir. Azərbaycanlı düşüncəsində o papaq nədir? Onu yavaş-yavaş sıradan çıxartmağa, adiləşdirməyə, sonradan şapqaya, kepqaya və s. keçirtdi. Amma Azərbaycanlı düşüncəsində bu yalnız namus qeyrət rəmzi deyil, həm də həmin elin obanın dərdini çəkən Azərbaycanlı axsaqqalı nəzərdə tutulur və ona görə də atalar sözləri və məsələlərimizdə də var. Qızı evi olana deyil, başı papaqlıya ver və ya qədim dövrdə qapı döyülərkən evin başı papaqlısı, yəni kişisi qapını açmağa yollanardı. Hər halda bu elementlərin kinoya gətirilməsi o dövrdə təsadüfi sayıla bilməzdi. Sovet ideoloji sistemi razılıq verməsəydi, nə Dəlikür, nə Yeddi Oğul İstərəm kimi filmlərdə Novruz bayramından danışlar, nə də ümumiyyətlə Novruz bayramı rəsmi dövlət səviyyəsində qeyd olunardı. Amma istənilən halda bunu ürəklə və ürəkli edən bir oğul lazım idi. Şixəli Qurbanov o oğullardandır. Bahar axşamının şəngləri bax, göylərə baş alır fəvvarələr tək. Yanır ulduz ulduz, işıq saçaraq, bahara gəlişim deyir mübarək. Şixəli Qurbanovun müxtəlif mənbələri mərkəzə göndərməklə öz fikirlərini açıq, aydın bir şəkildə izah etməklə və uzun sürən danışıqlardan sonra Azərbaycanda, Bakı şəhərində Novruz təntənələrinin keçirilməsinə icazə verilir. Amma şərt qoyur. Azərbaycanda Novruz şənliklərinin keçirilməsinə icazə verilərkən iki şərt xüsusi. Novruzun adının məhz Bahar bayramı kimi və ikincisi Slavyan dünyasında, Xristiyan dünyasında, yəni Şaxta babanın nəvəsi olan qar qıza bənzər bir obrazı, yəni Bahar qızının bura daxil edilməsini tələb edir. Mənim əzizlərim, dostlar və qonaqlar, atalar və analar, bacılar və qardaşlar, əziz balalar, sizin hamınızın Bahar bayramınız, Novruz bayramınız mübarək olsun. Məni bəli mindirdilər deməli televiziya studiyanın qabağından, oradan ayaq tutdu. Mən maşının içində çayka idi. Gəldik deməli şəhəri, şəhərdə cəmaat yanırdı. İnanın ki, hələ bilmirdilər ki, bu nədir. Sonra dedilər, gördülər ki, atlılar da gedirdi, 4 nəfər atlılar da orada cavan, qəşəng oğlanlar geyindirmişdilər bizim milli geyimlərdə. Mən özüm də ağ zat başımda, balaca bir dənə belə burada, mənim paltarda belə. Safura İbrahimova o dövrün ən populyar aktrisalarından biri idi. Məsələn, onun şəkli əks olunan bu açıqca 30 min tirajla çap olunub, bütün SSR ölkələrində satışa çıxarılmışdı. Üstəgəl o Novruz bayramının ideoloqu Şixəli Qurbanovun tamaşalarında da rol almışdı. Amma onun Novruz bayramındakı rolu, Bahar qız obrazı, Novruzun bərpa tarixi kimi daim yaddaşlarda qalacaq. O günlər Safura xanımın
öz yaddaşında da dərin iz buraxıb. Bura baxın, bəsdirin yatdınız. Durun, durun ayağa. Qat pəncərəni açın. Məsəl üçün, çölə boylanın, görün nə gözəl hava var. Niyə yatmışsınız? Yox, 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 yox. Siz yatmışsınız, küsərəm sizdən. Qalxın, qalxın ayağa bax. Belə bir şənliklə mən orada danışdım. Ola bilsin, yazmamışdılar. Məktəbdə oxuyurdum. Mən özüm şahid oldum burada qız qalasının qarşısına. Nəcə ki, həmən Bahar qız bizim o zamanki o zaman gənc olan aktrisamız Safura İbrahimova Bahar qız simvolu kimi gəldi. Həmən ağ faytonda indiki kimi yadımdadır. Necə alovu gətirdilər və qız qalasının üzərində həmən alov yandırıldı və burada insan əlindən insan seli var idi. Yəni bu, mən fikirləşməyəm ki, orada nəsə təşkil olunmuşdu, Komünist Partiyası tərəfindən və yaxud da ki, dövlət tərəfindən təşkil olunmuş bir şeydi. İnsanlar hamısı eşitmişdi və axın-axın həmən bu sahil bağını hamı doldurmuşdu. Uşaqlı, böyülü, hamı sevinirdi və hamı da bir-birini təbrik edirdi. Bravo! Nə oldu? Bu Noruz bayramı dedim, mənlə barışırsan. Mən sənin adını çəkmirəm, min Noruz bayramı. Can Noruz, Noruz deyən gülümə qurban olur, deməli barışdıq. Yox, bayramın adını deyirəm. Elə mən özüm Noruz bayram olam da, yoldaşlı var bayram olam. Deməli barışdıq. Bir şərtlə. Buyur. Bundan sonra məni həmişə özündən stadiona aparasın, futbola baxmasın. Mənim gözlərim... Bu Noruz gününü görmək istəyirəm. Hə, onu görəmməsin, onu uduzduqdur. Uduzduq? Elə onun üçün ürəyini sıxırsan? Yox, bu Banişevskidir, mənəm bu 11 metrə vura bilmirik də. 5 metrə vura bilmirsin, get 5 metrdən vur yine. Hökmüdələ gəl 11 metr olsun arası, 13 metrdən vur yine. Olmaz də. 3 metrdən vur. Bu var, söz verirəm sənə ki, bundan sonra bu il bütün oyunları sənə aparam. Hələ sənə gör nə almışam, Gələ, sal başıma porseli edici. Hər şey yağ kimi gedirdi. Bircə mərkəzin sifarişi ilə Novruza pərçim edilən Bahar qız ciddi narazılığa səbəb olmuşdu. O dövrdə göstərilir ki, bir çox görkəmli xadimlərimiz, ədəbiyyatşünaslarımız, o cümlədə Bəxtiyar Vahabzadə bununla bağlı çıxış edir, etirazlarını bildirirlər və Bəxtiyar Vahabzadə həmin dövrdə bildirirdi ki, əgər biz bugün bu obrazı Novruz şənliklərinin, Novruz mərasiminin atributları sırasına daxil etsək, biz öz tariximizdən uzaqlaşmış oluruq. Öz ayinlərimizdən, mərasimlərimizdən uzaqlaşmış və müəyyən yad elli elementləri, yad elementləri ora daxil etmiş oluruq. Novruzun da mizanı demək olar ki, pozulmuşdu. Bahar qız Novruz bayramının atributları arasında özünə əməlli başlı yer eləmişdi. Şairi narahat edən səbəb sonrakı illərdə də onun nə qədər haqlı olduğunu sübut elədi. Amma biz bugün qətiyyən bundan narahat deyilik. Ola bilsin ki, Novruzun tarixini bilmirik. O səbəbdən 1967-ci ildə isə Azərbaycan rəhbərliyini narahat edən səbəb başqa idi. Belə bir razılığa gəlindi ki, vurguladılar ki, mərkəz bizə bu bayramı keçirmək üçün bir şans verilmişdi. Və biz bu şansdan istifadə etməliyik. Və Novruzun, Azərbaycanlıların qədim bir ayini, yəni təbiətin oyanışı ilə bağlı belə bir mərasimin olduğunu biz bütün Sovetlər Birliyinə, bütün dünyaya nümayiş etdirməliyik. Və həqiqətən Novruzun təntənəsi 1967-ci ildə keçirilən birbaşa Şıxəli Qurbanovun diktəsi ilə onun ssenariyası və rəhbəri altında keçirilən bu bayram öz təntənəsi ilə həqiqətən çox möhtəşəm idi. Səsin dildən ayrılmasın, səsin dildən ayrılmasın, durun bana dönsün səbin, durun bana dönsün səbin, coşkun səldən ayrılmasın, coşkun səldən ayrılmasın. Görəm nə gözəl neymətdir, gənclik illəri ömrümün kəsmişi yadıma düşdün. Ha!
qayt uşaqlarla şəhdərd digim. Gedim qayt uşaqlarla şəhdərd digim. Dağların beş yadına düşdü. Getmir qulağımdan anamın səsi, öydü laylası şirin kəlməsi. Noruz bayramının beri meyvesi, qayısı kişmiş yadıma düşdü. Gəlal aydadı bizdədəm anayı. İnanırsın mı, bütün Azərbaycan, nəinki Bakı, bütün Azərbaycan Şəhəli Qurbanovun vətənpərvərliyindən danışırdı. Hamı fəxrlə deyirdi, ilahi, Noruz bayramı qayıdır. Noruz bayramı, millətin bayramı qayıdır. Bu nadanlar niyə yazırlar yuxarılara ki, İslam dinli, bu Şeyxəlidir, bu Şəhəli deyil, Şeyxəli, bir hara mənalandırırlar. Bu İslam təbliğ edir, bu İslam dinini təbliğ edir. Həqiqətən də 1967-ci ildə keçirilən Novruz bayramı diqqəti təkcə Şəhəli Qurbanovun fakturası üzərində cəmləmədi. Həm də Novruzun tarixi kökləri ondan niyə qorxduqlarını düşünmək üçün imkan yaratdı. Doğrudan mı Novruz dini bayram idi deyə ondan qorxurdular sualı hər kəsi o vaxtda, bu gün də ciddi maraqlandırır. Sovet ideologiyası o zaman vahid bir xalq, yəni Sovet xalqı yaratmaq üzərində artıq istiqamətlənmişdi. Ona görə də bütün milli fərqlilikləri, milli xüsusiyyətləri aradan götürmək qarşı məqsəd qoyulmuşdu. Ona görə də bu milli identifikasiyada bayramlar xüsusi rol oynayır, insanların şuurunda, milli şuurda və Noruz bayramı da bütövlükdə Azərbaycan xalqının şuurunda bir yeni il, yenilik və hamı tərəfindən qeyd olunan və bir barış günü kimi həmişə yadda qalır və bunu da aradan götürmək qarşıya məqsəd qoyulmuşdur. Ona görə də bunu dinlə əlaqələndirdilər ki, bu dini bayramdır və faktiki olaraq qadağan edilmişdir. Ancaq qadağan edilməsinə baxmayaraq, hər bir adam öz evində bayramın gününü də bilirdi, saatini də bilirdi, il nə üstündə təhvil olunur onu da bilirdi və bayram sovqatları da hazırlanırdı və uşaqlar hətta hər bayramda təzə paltar giyməlidirlər, o da nəzərə alınırdı. Bütün ailələrdə istisna yox idi. Düzdür, bəzi qatı kommunist ailələr var idi ki, onlar qorxularına öz ailələrində bunu qeyd etməyə cürət eləmədilər. İslamda daha çox Həzrət Əlinin taxta çıxdığı gün, Həzrət Əlinin dünyaya gəldiyi gün, doğulduğu gün və ya Həzrət Əlinin Fatimə-i Zəhra ilə izdivaca girdiyi günün məhz Novruz ilə bağlı olması haqqında məlumatlara biz rast gəlirik. Bundan əlavə bir sıra İslami rəvayətlər də vardır. Belə ki, Tanrı tərəfindən, Allah Taala tərəfindən dünyanın yaradıldığı günün məhz Novruz gününə, yəni Martın 9-una və müasir təqvimlə Martın 20-21-inə təsadüf edilməsinin şahidi olunur. Və yaxud da Tanrı tərəfindən ilk insan cütünün, Adəm və Həvvanın palçığının yapıldığı gün məhz bugünə təsadüf edir. Və ya Tanrı buyruğunu yerinə yetirmədikləri və şeytanın əməllərinə uyduqlarına görə cənnətdən qovulan və uzun müddət ərzində Tanrıya dualar etdikdən sonra məhz Tanrı tərəfindən uzun müddətdə onların yalvarışlarından sonra bağışlandığı günün məhz Novruza təsadüf edir. Eyni zamanda Novruzun Yusif Peyğəmbərlə, Yunus Peyğəmbərlə, Nuh Peyğəmbərin dünya daşqınından sonra torpağa ayaq bastığı gün məhz Novruz günü ilə bağlı. Hər halda Novruzun qədim tarixi onu dinlə əlaqələndirmək istəyənlərin əlinə müəyyən əsas verə bilərdi. Amma Novruz ilk növbədə təbiətin oyanışı kimi xarakterizə edilir və yeni gün mənasını verir. Görünür, yeni günün, yeni eranın başlanmasından qorxanlar Novruzdan qorxmağa başlamışdılar. Şəhəli Qurbanovu dərhal Moskvaya çağırıb, sorğu-sual etmək də bu suala cavab tapmaq məqsədi güdürdü. Novruz dini bayramdır mı? Deyirlər ki, Şəhəli Qurbanov düz 22 səhifəlik izahat yazmış və əsaslandırmışdı ki, Novruzun dinə aidiyyatı yoxdur. Amma görünür, onları inandıra bilməmişdi. Çünki Novruz növbəti illərdə bir daha rəsmi dövlət səviyyəsində keçirilmədi. Şəhəli Qurbanov isə Novruz şənliyindən cəmi 2 ay sonra 1967-ci ilin mayın 24-də müəmmalı şəkildə dünyasını dəyişdi. O vaxt Komunist qəzetində çalışan Şəmistan Nəzirli həmin günü belə xatırlayır. Bu rəhmətlik Cəlil Məmmədquluzadənin Jubiley Komitəsinin sədri idi. Mənim yadımdadır. Və materiallar gələndə mütləq Aba müəllim
ya Alp Ağamirov Mavin Şahin Məlimlə əlaqə saxlayırdılar telefonla ki, belə bir material deyirdi, verin, ya deyirdi, verməyin, nə bilmə. Çox bunun haqqında redaksiyada o qədər böyük hörmətlə danışırdılar, o qədər ehtiramla danışırdılar. Özü ağıllı adam idi, ağıllı, savadlı adam idi. Demək, Cəlil Məmmədovun jubileyinə az qalıb. Üstəlik də bunun sənsiz piyesinin tamaşasının demək, məşqləri gedirdi. Bir iki dəfə demişdi ki, gələcəm, o materiallara baxacam. O Cəlil Məmmədovun haqqında xeyli material yığmışdılar. Gələ bilmirdi. Həməşə zəng olurdu ki, köməkçisi ya kimsə zəng edirdi ki, gələ bilməyəcək. Bəs piyesin tamaşasına gedibdi, premierasına gedibdi. Bir gün işə gəldik, Ağba müəllim ağlaya-ağlaya girdi içəri. Alp Amirov ağlaya-ağlaya gəldi. Girdi. Nə olub? Dedi ki, işğali ölübdü. Siz inanırsınızmı, otaqda təxminən bir 10-12 adam var idi. Elə bil ki, birdən hamıya əmr verdilər ki, ağlaşmalısınız. Dəsmalı gözlərinə sıxırdılar bələncinə. Tofiq müəllim elə ağlayırdı, mən də çox ağlayırdım. Bir dənə, indi deyəcəyəm, Hökmə xanım belə möhkəm adam olduğunu belə doğrudan deyək, kişi kimi. Gözümdən qəti, mən gözüm elə onu dedi ki, o niyə ağlamır axı, başında oynayır. Hökmə Qurbanova görünür göz yaşını içinə axıtmışdı. O, sənsizin müəllifi sənsizi görmədi. Namərd ölüm onu bizdən ayırdı. Əziz dost, sənsiz, sənsiz də yaşayacaq və səni ürəklərdə daim yaşadacaqdı, deyə sonradan öz acı təəssüratlarını bölüşmüşdü. Daha bir maraqlı təəssürat xalq artisti Barat Şəkinskayanlı idi. O yazırdı. 1950-ci illərin axırları idi. Moskvada Sovet filmlərinin festivalı keçirilirdi. Biz də Məşədi ibadə aparmışdıq. Bizə rəhbərliyi Şxali Qurbanov edirdi. Bir gün kino evində festival iştirakçılarına ziyafət verildi. Hamı Puşkindən, Lermontovdan şeirlər söyləyir, çıxışlar eləyirdi. Şıxali mənə dedi ki, gör bunları necə yerində oturdacam. Söz istədi. Heç bir dəqiqə keçməmiş, salondakı səsküy azaldı. Sözün əsl mənasında hamının ağzı açıq qalmışdı. Düz 2 saata yaxın Şıxali Qurbanov Lermontovdan, Puşkindən, Səməd Vurğundan, Yesenindən şeir dedi. Tolstoydan, Çexovdan sitatlar gətirdi. Zaldakı əhval-ruhiyyəni qələmə almaq qeyri-mümkün idi. Şıxalini bilmirdilər harda otursunlar. Çox təəssüf edirəm ki, o vaxtlar video kamera yox idi. Bu çıxışlar ancaq qızıl fonda layiq olardı. O, insan kimi də əsl insan idi. Bir dəfə səhvən civə lampasını üzümüzə salmışdılar. Gözlərim yanmışdı. Evə gəldim, vəziyyətim çox pis idi. Sabahki tamaşanın fikri məni götürmüşdü. Anam Şıxali Qurbanovun evinə zəng vurdu. Mən utana-utana özür istədim və xahiş etdim ki, mənim rolumu Leyla Bədirbəyli ifa etsin. Şıxali əvəzində dedi, Barat xanım, hal-hazırda tamaşanı yox, sağlamlığınızı düşünməliyik. Bir neçə dəqiqədən sonra öz maşınını göndərdi evimizə və məni xəstəxanaya apardılar. Şıxali Qurbanovun özünün xəstəxanada dünyasını dəyişməsi isə bu gündə müəmma olaraq qalır. Həyat yoldaşı Xavər xanım danışırdı ki, Novruz bayramından sonra onun həyatına bir neçə dəfə təhlükə yaratmışdılar. Maşınla gedərkən güllə atmışdılar, əlini sıyırmışdı. Üstünə maşın sürmüşdülər, canını zorla qurtarmışdı. İndi də dişə vurulan iynə söz-söhbətsiz ötüşməmişdi. Hətta böyle bir söhbət də olduğu vaxt dedilər ki, deyib, məşqdən sonra çıxanda deyib, dişim ağrıyır, gedirəm. Deyəsən, sən sizə
mənsiz baxacaqsınız. Belə bir ifadə də o vaxt gəzirdi, onu dilindən danışırdılar. Bu fikirlər də Barat Şekinskaya'nın xatirə yazısının biraz təhrif olunmuş variantıdır. Barat xanım yazırdı ki, sənsiz tamaşasının son məşqi idi. Şixəli tez gəldi və tez də getdi. Qapıdan çıxanda üzünü hamımıza çevirib dedi, mən getdim, əgər gəlməsəm, sən sizə baxarsız, mənsiz. Sənsiz tamaşasında rol alan Safura İbrahimova isə həmin günü və Şixəli Qurbanovu belə xatırlayır. Oturmuşdu, özü qabaqda oturmuşdu o. Biz səhnədə, mən ikinci yerqə dedi, biraz, yəni lap birdə oxunmamışdı, yalan nədir? Yox, çünki biz lap yanırdı səhnənin qabağında da, ona görə də o yox. Biraz bir neçə sıra o yanda oturmuşlar, Tofiqlə yan-bayan oturmuşlar. Dedi, sabah Allah qoysa sizinlə birlikdə tamaşaya baxacaq, təhvil verəcək tamaşaçını, yəni tamaşaçılara təhvil verəcək. Yox, yox, bir kəlmə bu söz dedi, gecəniz xeyrə qalsın, biz baxışdayın ki, belə alındı, yəni. O gün Azdramanın səhnəsində sənsiz tamaşası oynanılmadı. O gün Azərbaycan səhnəsində sənsiz faciəsi oynanıldı. Şixəli Qurbanovun ölümü bütün Bakını ayağa qaldırmışdı. O, dişinə vurulan iynədən keçinmişdi. Deyirdilər ki, iynəni vuran həkim onun yaxın tanışı idi. Amma o da yayılan söz-söhbətlər arasındaydı ki, həkim qorxusundan pəncərədən çıxıb qaçıb. Birinci katibin Vəli Axundovun evində gizlənib. Əlbəttə, ehtimallar diqqəti Vəli Axundovun üzərində cəmləyirdi. Amma 1960-cı ildə Mərkəzi Komitənin Təbliğat və Təşviqat Şöbəsinin müdiri kimi işdən kənarlaşdırılan Şixəli Qurbanovu 1966-cı ildə ideoloji katib kimi işə təyin edən Vəli Axundova bu lazım idi mi? O vaxt Kommunist qəzetində şöbə müdiri işləyən Şixəli Qurbanovla şəxsən tanışlığı olan Əfqan Əskərov həkimlə görüşə bilmişdi. Həkimin rəngi sap-sarı idi, deyir qocaman jurnalist və düşünür ki, o hadisə qəsdən yox, həkim səhlənkarlığından baş vermişdi. Həkimin kimliyi də yəqin sizə maraqlıdır. Əlağa Əhmədov uzun illər Tibb Universitetinin stomatoloji klinikasında kafedra müdürü işləyib. 85 yaşında Sağalmaz Yara kitabını yazıb və Şixəli Qurbanovun ölümünə aydınlıq gətirmək və bu məsələdə onu günahlandıranları susturmaq istəyib. Onun bu kitabını oxuyanda adamın qanı donur. Şixəli Qurbanov Əlağa Əhmədovun ən yaxın dostlarından biri olub. Stat: Şixəli Qurbanov bir ildən çox idi ki, mənim pasiyentim idi. Bilirdim nə vaxt qəbula gələcək, amma həmin gün görüşümüz gözlənilməz oldu. Səhər tezdən saat 8 tamamda həyat yoldaşı Xavər xanım zəng edib Şixəlinin dişinin sübhəcən ağrıdığını dedi. Mən xəstəxananın baş həkimi Məcid müəllimə zəng vurub dedim ki, Şixəli Qurbanovun dişi ağrıyır, ona penisilin vurmaq lazımdır, hazırlayın, gəlirik. Şixəli Qurbanovdan tez gəldiyim üçün baş həkimin otağında 30 dəqiqə onu gözlədik. Nəhayət o gəldi, halı özündə deyildi. Şəfqət bacısı həm penisilin, həm də streptomitsin gətirmişdi. Streptomitsinin müalicə effekti penisilindən yaxşı olduğundan mən onu adi qayda ilə həkimin yanında açıb Şixəli müəllimin diş nahiyəsinə vurdum. 5 dəqiqə sonra Şixəli Qurbanovun halı pisləşdi və dedi ki, boğuluram. Biz özümüzü itirdik, ancaq iş işdən keçmişdi. Baş həkim Mərkəz Komitəyə zəng vurdu, birinci katib Vəli Axundov, Ali Sovetin sədri Ənvər Əlxanov gəldilər. Statın sonu. 1967-ci il mayın 25-də ölkədə çıxan qəzetlər ideoloji katibin ölüm xəbərini manşet etmişdilər. Qəzetlərin birinci səhifəsində Şixəli Qurbanovun ölüm səbəbi kimi tibbi ekspertizanın rəyi yazılıb. Şixəli Qurbanovda granulomatoz periodontit xəstəliyi vardı. Ona görə də o, Azərbaycan SSR Səhiyyə Nazirliyinin 4-cü idarəsinin xəstəxanasında müalicə olunurdu. Tibb Universitetinin ortopedik stomatologiya kafedrasında Əlağa Əhmədovla bağlı danışmaq həvəsində deyirlər. Bircə onu öyrəndim ki, Əlağa Abbasoviç məşhur politoloq Vəfa Quluzadənin qaynatası idi. O, dünyadan təkcə professor kimi yox, həm də Şixəli Qurbanovun ölümünə bais şəxs kimi köçdü. Özü kitabında Şixəli Qurbanovun dilindən belə bir ifadə işlədir. Dostluğumuz o qədər səmimi olmuşdu ki, hətta bir dəfə evə gələndə Şixəli müəllimi bizim bağda yaxın bir dostumuzla oturan gördüm. Anam da onlara qulluq edirdi. Şixəli məni görən kimi dedi, rahat oturmuşduq. Mərdiməzar gəlib qoymadı. Nəysə. Tanınmış bir insan diş həkimində ölürsə, vəfat edirsə, bu, istənilən halda bu şübhə yaradır.
o vaxta çox söhbətlər getdi. Bəzən dedilər ki, bunu qəsdən eləyiblər. Bəzən dedilər ki, onu istəməyən adamlar təşkil eləyiblər. Çünki o vaxt onun şəxsiyyəti geniş yayılmışdı, böyük hürmətlə adlandırılır. Şıxəli Qurbanov, adı gələndə Şıxəli Qurbanov, hamı böyük ehtiramla qarşılayır onu. Bu məsələdə mən konkret deyə bilmərəm. Ancaq çox seyfətlər getdi ki, bunu qəsdən eləyiblər. Bu vaxt istintak oldu, yoxlamalar getdi, aparıldılar. Nəticəsi? Nəticəsi anaflaktik şok. Anaflaktik şok həyat üçün təhlükə yaradan kəskin, böhranlı vəziyyətdir. Sürətlə inkişaf edərək ağır hemodinamik pozğunluqlar törədir, orqanizmdə kəskin tənəffüs böhranına səbəb olur, təcili yardım yetişməzsə xəstənin itirilməsinə gətirib çıxarır. Həkim əlifbası var. O həkim əlifbaya gələ hər həkim riayət eləsin. Anamnez toplasın, hökmən. Anamnez yoxdursa, xəstə bilmirsə, prob yapılmalıdır. O probsuz heç nə insana bədəninə vurmaq olmaz. Anafilaktikin şokunun birinci simptomları o döş qəfəsində sıxıntılar, baş ağrıları, baş gicəllənməsi. O şoka da gətirə bilir, kollapsa da gətirə bilir, komatoz vəziyyətə də gətirə bilir. Tibbi yardımı çağırırsan, bəli, tibbi yardım çağırırsan, o tibbi yardım gələnəcən gərək həkim birinci köməyi bacarsın. Birinci köməyi bacarmaq üçün gərək həkimin birinci yardım qutusu olmalıdır ki, onun içində tərkibli adrenalin, noradrenalin, hidrokortizon, elə bir dərmanlar olmalıdır ki, birinci həkim öz stomatoloq həkim və yaxud da cərrah və yaxud da implantoloq öz birinci köməyini bacara bilsin. Təəssüflər ki, 25-30% anafilaktik şokdan həyatdan gedirlər. Bu, dünyanın statistikasıdır. Həmin günlərdə ölkədə çıxan qəzetlərində, Moskvadan gələn komissiyanın da qənaiyyəti məhz belə idi. Şıxəli Qurbanov dişinə vurulan iynədən şok keçirərək ölüb. Bir həyat itirdik bir dişin üstə. Tutsun bu nifrətim, bu dərdim səni. Tapsaydım, çeynərdim lap dişim üstə. 32 yerə bölərdim səni. Bu da Şıxəli Qurbanovun ölümündən sarsılan bir həvəskar şairin yazdığı şeir idi. Fəxri Xiyaban bizim evimizə yaxın idi. Bizim məktəbimiz də 20 nömrəli məktəb lap oyundan qonşudur. Və Şıxəli Qurbanovun dəfni zamanı oralar hər tərəf bağlanmışdı. Ancaq biz oraları yolu bilirdik, getmişdik. İçəridə onun hələ qəbrinin qazılmasının mən şahid olmuşam, o hazırlanmasının. O zaman mənim yadımda olan şey odur ki, oradakı işçilər, o qazanlar mikroyanı söylüyordular nəsə. O Şıxəli Qurbanova rəhmət oxuyurdular və eyni zamanda bir-iki dəfə işitdim, bir neçə adamın ağzından Mikayanı söylüyordular. Mən uşaq edim, başa düşmürdüm ki, Mikayan kimdir, niyə görə söylüyordur onu, ancaq o mənim yadımdadır. Nədənsə Şıxəli Qurbanovun taleyini daha çox akademik Heydər Hüseynovun taleyinə bənzədirəm. Onların hər ikisi təqiblərə məruz qalıb, hər ikisi 42 yaşında dünyadan köçüb. Akademik Elmlər Akademiyasının binasında öz kabinetində damarlarını kəsib. Şıxəli Qurbanovun ölümü damarlarda qanı dondurub. Hər ikisi pedagoji universiteti bitirmişdi. Hər ikisi kommunist idi. Amma hər ikisi də xalqına bağlı insanlar idi. Heydər Hüseynov 1950-ci ilin martında Stalin mükafatı almış. 2 ay sonra, yəni mayda Komünist Partiyası Mərkəzi Komitəsinin büro iclasında ciddi tənqid olunmuş, partiya sıralarından çıxarılmışdı. Səbəbi Stalin mükafatını özü də ikinci dəfə Mir Cəfər Bağırovun başı üzərindən alması olmuşdu. Amma belə əsaslandırmışlar ki, o hansısa elm əsərində Şeyx Şamili müridizmi təbliğ edib. O, dövrünün ən parlaq adamı idi, eynən Şıxəli Qurbanov kimi. Az bir müddət ərzində bu, elə bilin ki, böyük ulduz parladı. Azərbaycanda çox yeni ideoloji sahədə yeniliklər başladı əmələ gəlməyə. Onun cavanlığına yazdığım gəlir, gəncliyinə. Bu bir, ikincisi onun o cür tanınmış dramaturg kimi, misal üçün, ədəbiyyatçı kimi, tarixçi kimi. Yəni onun haqqında alim kimi çox gözəl fikirlər gedirdi, danışırdılar. 7
libretto ve piyes yazıbdı. Silsilə hekayeleri var, yaxşı şehirleri var, əla şehirleri var, gözel publistik məqaleleri var, müharibə iştirakçısıdır. Adam heyran kalır ki, ilahi, bu partiya işçisi bilirsin de bunlar quru olur axı partiya işçisi, rəsmi olurlar. Bu vaxtı hardan tapıb? Həm elm sahəsində ədəbiyyatşünaslıq üzrə elmlər doktoru olubdu, həm də bu boyda yaradıcılıqla məşğul olub. Bu, onun ən anışlaqla keçən tamaşalarından biriydi. Sanki bu üç sözün birləşməsi onun həyat yolunu da müəyyən etdi. Diş həkiminə getdi və əcəb işə düşdü. Sovet rejiminə diş qıcıyan adam bir dişin qurbanı oldu. Yaşasaydı, əminəm ki, özünü milləti yolunda şam kimi ərdəcəkdi. Eynən Novruz şamları kimi. ...1967-ci ildən sonra ta müstəqilliyə qədər Azərbaycanda rəsmi şəkildə təntənəli Novruz bayramı keçirilmədi. Ancaq 1969-cu ildə Heydər Əliyev hakimiyyətə gələndən sonra haykücüsüz, çox ehtiyatla, mərkəzi qıcıqlandırmadan hər il Bahar bayramı adı altında televiziyada konsertlər verilər, məhəllələrdə Novruz tonqalları qalınar və ən əsası sahə müvəkkilləri bu tonqalları söndürməzdi. Hakimiyyətə ikinci dəfə gəlişindən sonra Heydər Əliyev müstəqil ölkənin Novruzunu bir mənalı olaraq xalqla birlikdə elə xalqın içində qeyd edərdi. Başqasını, başqasını onu gözləyir. Allah hər ikisinə, Şixəli Qurbanova da, ona da rəhmət eləsin. Onların ruhu üçün yandırdığımız şam, Novruz şamı kimi ürəkdən yansın.